Tovuzun Avdal kəndinin mərkəzindən magistral qaz kəməri keçir, amma kənd hələ də qazlaşdırılmayıb. İndi sakinlər bu suala cavab tapa bilmir ki, kənddən qaz xətti keçdiyi halda onlar niyə hələ də mavi yanacağa həsrətdir. Əməkdaşlarımız bu suala cavab tapmaqda sakinlərə kömək eləyib, süjet izləyək. Tovuzun Avdal kəndi rayon mərkəzindən 45 kilometr məsafədə. Tovuz Gədəbəy yolunun üstündə yerləşir. Kənddə 36 yaşayış evi var və 29 ildir ki, bu ərazi mavi yanacaqla təmin olunmur. Bizim evin 1 metr aralığından turba keçdiyi halda getdilər Əhmədabad əraziyi çəkdilər, bizə qaz vermədilər. Getdik icra hakimiyyətinə dəfələrlə müraciət elədik. Dedi ki, bu mənim səlahiyyətimdə olan iş olsa bugün eləyərəm, mənim səlahiyyətimdə deyil. Sakinlər deyir ki, evdə istifadə etdikləri qaz balonunu doldurmaq üçün kilometrlərlə yol qət etməli olurlar. Qaz balonu aparıb doldururuq, uzaq yollar gedirik 45 kilometr. Ona da biz başarmırıq. Biz çox çətinlik çəkirik, gedirik çaylaqlardan xımıq yığıb gətirib peş qalırıq. Məktəbli uşaqlar əziyyət çəkir. 36 kilometr qoylara bunu doldurmağa edirəm. Kənd sakinləri mavi yanacaq olmadığından hətta yemək bişirərkən elektrik enerjisindən istifadə edir. Məsələ ilə bağlı Tovuz rayon icra hakimiyyətinin qəsəbə nümayəndəliyindən münasibət öyrəndik. Qurumdan bildirildi ki, dəfələrlə Şəmkir Regional Qaz İstismar İdarəsinə müraciət edilib, lakin müsbət cavab alınmayıb. Azərqaz İstehsalat Birliyinin mətbuat katibi Eldəniz Vəliyev isə məsələ ilə bağlı bunları dedi. Azərqaz İstehsalat Birliyi bütün regionlarda qazlaşma prosesini davam elətdirir. Bu işlərin hamısı Azərqaz İstehsalat Birliyinin öz daxili imkanları hesabına həyata keçirilir və mərhələli şəkildə həyata keçirilir. Buna görə də sakinlər əmin olsunlar, onların da kəndin qazlaşması böyük ehtimalla 2023-cü ilin birinci rübü üçün işlər başlanılacaq. Deyilənlərdən belə aydın olur ki, sakinlərin 2023-cü ili gözləməkdən başqa çarəsi yoxdur. Yalnız həmin ildə qış, bəlkə Avdal sakinlərini mavi yanacaq baxımından o qədər də qorxutmayacaq. Rövşən Tahir, Anar Sərbaz, ATV Xəbər.